Gəncədə raketin məs mərkəzə, əhalinin sıx yaşadığı yerə atılması Ermənistan rəhbərliyinin xaim və çirkin niyyətini bir daha göstərmiş oldu. Bu barədə Azvision.az açıqlamasında ehtiyatlı olan polkovnik Şahir Amaldanov bildirib. Onun sözlərinə görə düşmən ordusunun hər ötən gün daha çox yaşayış məntəqələrini nişan almasında məqsəd itirdiklərini mövqeləri və ölü sayını örtbas etməkdir. Bu günlərdə Ermənistan hərbiçilərinin hər dəfə geri çəkildikcə daha çox mülki insanlardan lisans almaq zəhrlərini müşahidə etdik. Amma indi bu xain Gəncə hücumunu humanitar atəşkəs elan olunmasının fonunda gördük. Özdə tək Gəncə deyil, Mingəçevir də hədəf seçilmişdi. Məncə Gəncədəki insan itkilərinə səbəb olan xain hücumda bir neçə məqsəd var. Birincisi bu Ermənistan rəhbərliyinin daxili auditoriyaya hesablanmış iyrənc addımı idi. Məqsəd budur. Xalqa göstərsindir ki, bizim ordumuz güzdür. Hətta Gəncəni vururuq, geridə çəkilmirik. Ümumiyyətlə şəhər və rayonlarımızı vurmaqla erməni cəmiyyətində ruh yüksəkliyi yaratmağa çalışırlar. Digər məqsədləri isə vətəndaşlarımızı qorxu içində saxlamaqdır. Bunlar panika yaratmaq və ölkəmizdə daxili kəsc yaratmağa cəhdləridir. Amma unutdurlar ki, indi 90-ci illər deyil. Artıq güclü və nizamlı ordumuz var və istənilən hücum ikiqat cavabla yekunlaşır. Gəncəyə xain hücumlara görə də layiqli cavablarını alacaqlar. Şahir Ramaldanov raket sərbəsinin niyə məskən gecə saatlarına baş tutmasına da aydınlıq gətirib O açıq qaldı bu əməliyyatın niyə məskecə saat 2-də reallaşdırılmasına? Biz hansısa humanist hissləri saxlamış millətə qarşı yox, məhz heç bir dəyər tanımayan ermənlərə qarşı vuruluq. Onlar bilirlər ki, gecə saatlarına vurulan binalarda itki daha çox olacaq. Çünki həmin saatda hər kəs öz doğma evində yuxuda olur. Bu da itkilərin çox olmasına hesablanmışdı. Erməni rəhbərlərin bu hücumda digər məqsədləri də var. Bilirsiniz ki, hazırkı adəşkəz humanitar xarakterlidir. Döyüş meydanında ölen hərbçilərin, əsirlərin dəyişdirilməsi proses gedir. Düzünü desək, bizim verəcəklərimiz daha çoxdur, alacağımız isə yoxdur. Olsa da çox az saydadır. Əlbəttə biz də hazırda istəyirik ki, həmin düşmən cəsədlərini qaytaraq. Niyə? Çünki bu bir tərəfdən beynəlxalq aləmə humanis addım kimi təqdim ediləcək, digər tərəfdən isə Paşinyan hakimətinin yalan maşını çıxılacaq. Onlar bilirlər ki, bu qədər iylənmiş mehdləri qısa zamanda geri qaytsa, cəmiyyətdə ciddi ajıta gəlinəcək. Hələlik müharibə davam etdiyi üçün Ermənistanda valideynlər övladlarından xəbərsizdirlər. Çox adam orduda olan yaxını ilə əlaqə saxlaya bilmir. İnsanları hərbi sir adı ilə məlumatlıq saxlayırlar. Belə bir mənzərənin fonunda birdən birə humanitar atəşkəslə əlimizdə olan yüzlərlə erməni meytini geri qaytarsaq, təsəvvür edin ki, bu hansı effekti yaradacaq. Çünki əsir və meytlərin mübadiləsi Qırmızı Xaç Komitəsinin vasitəsilə baş tutur. Onların əli ilə qaytarılan meytləri artıq gizlətmək, tədricən elan etmək mümkün olmayacaq. Hamısı siyahıya alınacaq və bu statistika əl açsız elan olunacaq. Bu isə də əhəmiyyətdir ki, Ermənistan daxilində ciddi sarsıntılar yaranacaq. Əl avtomatla ən müasir hərbi dronlara, tanklara qarşı döyüşə göndərilən 19 yaşlı əsgərlərin valideynləri, ölmüş hərbiçilərin yaxınları nifrət hissi ilə etiraz aksiyalarına qalxacaqlar. Polkovnik hesab edir ki, Azərbaycan cəmiyyəti atəşkəsə Gəncəyə olan gecə hücumundan təəccüblənmədi, çünki xalqımız 90-cı illərdə bundan da xeyin hücumlar görüb. Xocalı hadisələrindən sonra Zori Balayan öz yazılarında, əsərlərində fəxrlə qoca qadın və uşaqlarımızın başına gətirilən hadisələr haqqında danışmışdı. Yəni bununla da biz bu xalqın ziyalısından tutmuş hərbçisinə qədər hansı xislətə malik olduğunu gördük. İndi zaman keçsə də, hazırki hərbi terrorçu rəhbərlikdə sübut etdi ki, uşaqların öldürülməsi onlar üçün əsas hədəfdir. Paşinyan iqtidarından kütləvi qırğına səbəb olacaq addımları belə gözləmək olar. Ona görə də düşünürəm ki, Azərbaycan ordusu işğalçıların son addımlarının cavabını layiqincə verəcək. Qisas həmişə alınır və ordumuz bu gecə baş verənlərin üstündən elə-belə keçməyəcək.